Ev Yurdu proqramının daim izləyiciləri, xoş gördük hər birinizi. Bugün biz fərqli bir ifaçımızın qonağıyıq. Ona şəxsi həyatı ilə bağlı və sənəti ilə bağlı kifayət qədər suallar verəcəyik. Hazırsınızsa, başlayaq. Baş alıb gedir xəyal, ürək susur olur lan, qarşımda durur sual. Nə var, nə yox? Hər şey yaxşıdır, çox şükür. Tək yaxşı olsun. Sizi gördük, şad olduq. Çox sağ olun. Hə, tamaşaçılarımızın bir daha diqqətinə çatdırım ki, biz bugün Rahidə Baxışovanın ev gördüsündəyik, əziz tamaşaçılar. Bugün ona maraqlı suallarımız olacaq. Həm şəxsi həyatı ilə bağlı, həm təbii ki... Danışarıq. İşi ilə bağlı. Danışarıq. Şov-biznesdə gözəlliyi ilə hər kəsə meydan oxuyan Rahidə Baxışovanın qonağıyıq. Hə, ürəyiniz nəsə dolu görünür, əmək? Yox, danışaraq. O gəlir. Sənətçini kimlər özündən çıxarır? Sizin kimi gözəl bir xanım. Niyə əsəbləşir, hə? Niyə hisslənir? Nə var axı burada? Olur da. Sizi əsəbləşdirən çox adam var, deyəsən. Belə gözəl ev, amma işıqlanması zəif. Niyə görəsəm? 11 ay qız, ürəyim sıxıldı, bu işıqları yandırdıram. Yox, mama, yandırma işıqları. Mən belə xoş duyuram, deyirəm. Xanım sənətçi özünü nə də günahlandırır. Bilirsiniz, mən əslində böyük bir səhv eləmişəm. Onlardan söz düşəndə göz yaşlarına boğuldu. Niyə mənə deyirsiniz? Yəni, istəmədim, axı, mən belə sual verirsiniz. Nəyi deməkdə çətinlik çəkdi? Yəni, vaxt olsaydı çox yaxşı olardı ki, bir az da idmana gedərdim. Sadəcə bilmirəm, bunu necə deyim öpürdə, yəni... Ev ilə bağlı hansı qərarı verə bilmir? İki fikir var, ya buranı satmalıyam, başqa ev almalıyam. Ya da ki, az sonra ev gördü də. Ürəyiniz nəsə dolu görünür, əmək? Yox, danışaraq. O gəlin yanınıza. Problem yoxdur, şayiq. Ürəyiniz istəyən suala cavab verərsiniz, ürəyiniz istəməyənə də cavab verməzsiniz. Olar? Hə, əlbəttə ki, elə də olacaq. Elə də olacaq. Hə, mən istəyirəm ki, ilk olaraq evdən başlayaq. Başlayaq. Ev gördü olduğu üçün proqramımız. Neçə ildir burada yaşayırsınız? 9 ildir. Artıq 9 ildir burada yaşayırsınız. 11-ci mərtəbə. 11-ci mərtəbə. Hə, təxmini ərazini deyə bilərik də, harada yerləşir? 28 may metrosuna yaxın. Hə, düz metronun yanında dəyəsən tamaşaçılar. 11-ci mərtəbə. 11-ci mərtəbə. Lift eşdiyir, rahat gəldi yəni. Problem olmadı. Yox, yox, problem olmadı. Hər şey qaydasındadır. Hə. Evə baxıram, evi çox işıqlı sevmirsiniz, deyəsən. Hə, əslində mən, inanırsınız, evdə işıqları çox vaxt, yəni, çox xoşlamıram gür işıqları olsun. Birdən qənaət eləmiş olarsınız. Yox, yox, qətiyyən elə deyil. Sadəcə olaraq, işıq çox olanda mənə pis təsir eləyir. Bəlkə də bilmirəm, mənim xarakterimdəndir, bilmirəm nədirsə, amma lazım olanda yandırıram. Adətən biz öyrəncəliyik, səhnə adamları işıqı daha çox sevirlər. Hə, yox, yox. İnanırsınız, mənim anam işıq sevəndir də. Mən axşamlar otururam mətbəxtə. Yəni, bura mən çox nə televizor oturub burada baxıram, nə çay içirəm, ancaq mənim yerim mətbəxtdir. Demək, işıqın biri yanır, göstərəcəm sizə necə. Yanır, mən oturam çayım, yeməyim, 11 ay qız, ürəyim sıxıldı, bu işıqları yandırdıram, yox mama, yandırma işıqları, mən belə xoş duyuram, deyirəm. Mən belə daha rahat oluram, daha əsəblərim, çox bəlkə də gərgin olduğuma görədir, deyirəm, biraz çox işıqlı olmasın, yəni belə. Sizin kimi gözəl bir xanım, niyə əsəbləşir, hə? Niyə hisslənir? Nə var axı burada? Olur da. Sizi əsəbləşdirən çox adam var, deyəsən. Əslində, çox adam yoxdur, amma olur da. Yəni, insan tək özü hər şeyi edəndə, istərsən, mən çox düşünürəm, bunu necə edəcəm, bunu necə etməliyəm, yəni, verəm. Hə də? Beynim yorulur, şayiq, beynim yorulur. Burada idman avdanlıqları da var. Ürəyiniz istəyəndə idman da edə bilərsiniz. Neçə vaxt heç bundan? Qırıb eləyərəm, mən sonra. Yox, yox, əyləşin, amma ki, mən çoxdan da heç bundan istifadə etmirəm, sözün açığı.
bir ara lazım idi. Hə. Amma formadasın ya, maşallah. Qaydasında dərşi. Amma yəni vaxt olsaydı çox yaxşı olardı ki, biraz da yəni idmana gedərdim. Sadəcə bilmirəm bunu necə deyim efirdə. Yəni bildinizdə. Necə lazımdı deyə bilərsiniz. Bizdə problem yoxdur. Yəni ki, istərsəniz insan kökələndə, arıqlayanda, ya bədəni formada saxlamaq üçün mütləq idman lazımdır ki, bədən bərkisin də. Hə də. Fiziki gücdə olasan, sağlam olasan, düzdürmü? İdmanla da ona görə əziz tamaşaçılar məşğul olmaq lazımdır. Hə. Amma bunun qonaq otağında yerləşməsi. Bilirsiniz, əslində düzgün deyil, amma mənim yerim yoxdur. Baxın, mən indi... Ev əslində kifayət qədər geniş ev oxşuyur. Əslində, böyük kvadratlı evdir, amma otaqlarım, yəni azda 3 otaqdır. İnanırsınız, bax, paltarlarım bax belə, ayaqqabılarım belə. Mən heç istəyərəm burada olsun, orada olsun. Baxın, bir qaboy da oradadır. Məcburam qoymuşam ora. Amma inşallah bu, yəni yayda bağa göndərəcəm bunları. Bağ evi də var, ayrıca. Yayda orada yaşayırsınız. Yayda orada qalırıq. Qışda burada. Amma indi neçə vaxtı beynimdə bir fikir gedir. İstəyirəm ki, indi keçəndə göstərəcəm bu otağı ya... Bir, iki fikir var, ya buranı satmalıyam, başqa ev almalıyam, 4 otaq, çoxsa bir balaca bir qarderoblu bir otaq da olsun da. Ya da ki, mətbəxi bura keçirtməliyəm, bax bu tərəfə, oranı qarderob otağı eləməliyəm. Qonaq otağında birbaşa mətbəx. Hə, bax bir tərəf. Çünki indi bu dəqiqə çox insanlar mən görürəm də çox... Düzdür, elədir, amma indi bu yemək qoxusunun gəlməsi... Amma elə güclü texnika var ki, yəni o aspiratorlar var, yeməyin yeni elə... Keçmişdə qalmışam, ne deyəsən mən? Durun, gəl, nə bura? Hə, qap-qara deyəmək belinizdə, bu nədir bunda? Qara rəngi sevirəm. Qara rəngi sevirəm. Geyiminizlə maşallah tüyü deyə belə. Qara rəngi sevirəm. Açıq rəngdən istifadə eləmişsiniz deyəsən. Bunlar nədir belə? Bunlar onun paduşqalarıdır. Bunundur. Doğrudan? Bu deyəsən başqa. Yox, yox, bunundur. Dəqiq. Dəqiq. Oxşamır axı? Yox, yox, bunundur. Axı bu qara olsa heç düz gəlməz axı, açıq rəngi. Yox, dedim bəlkə ola bilər, üzərində bir nəsə bir element ola bilər, qara elementdən falan, ona görə... 9 il bundan əvvəlki təmirdir, 9 il əvvəlki, yəni düzdür, divanda dəyişiklik eləmişik. Amma çox istəyərdim ki, Allah mənə imkan versin, ruzu versin. Mən istədiklərimi həyata keçirdim. Bu, görün, neçə ilin öncə olmuş, yəni... Çoxdan ki təmirdir, bunu verərsiniz. Çoxdan ki təmirdir. Çoxdan ki təmir. Ona görə də... İndi imkan olmadığı üçün təmir eləyə bilmirsiniz də, yəqin ki, mən belə başa düşdüm. İmkan olmadığı üçün, yəni fikirləşirəm ki, indi biraz maddiyyatım düzəlsin. Dediyim kimi, ya düzəlişlər eləyəcəm, ya da ki, evi satıb başqa yerdə ev alacaq. Amma başqa dizaynı istəyərdim də, yəni... Evi niyə satmaq istəyirsiniz? Elə ki, də bir deyirsiniz, satmaq istəyirəm. Bəlkə qonşularla azadlanırsa belə. Yox, qətiyyən, bizim burada elə gözəl mədəni... Mehribandı qonşular? Yəni, biz salamlaşırıq, bəli. Çox mədəni insanlar yaşayır bu binada. Amma ki, belə bir problemi yoxdur, çox şükür. Yəni, münasibətiniz yaxşıdırsa, istərsiniz, qonşular da deyər ki, görəsən bu niyə köçür buradan? Yox, sadəcə mən dedim axı, yəni otağa görə də, yəni otaq məndə 3 otaqdır, dediyim kimi balacadır. Əslində, o qədər balaca da deyil, 177 kvadrat evdir, amma ki... Oradan balaca deyil, axı. Balaca deyil, amma mənim üçün, baxın, mən sizə göstərəcəm də, çünki ayaqqabılarım bir tərəfdə üst-üstə yığıram. Ayrıca otaq yoxdur geyimlər üçün filan. Hə, bax, onu etmək istəyirəm, bayaq da mən dedim orada, onu etmək istəyirəm. Olsa yaxşı olar da. Qızımın otağını istəyirəm ayrım, yəni belə ona görə ya satmalıyam, evi dəyişməliyəm. Başqa yerdə ev almalıyam, otaqlar biraz çox. Ya da ki, təmir etməliyəm də. Hə də. Onu yaratmalıyam. Bu, deyirlər, ümumiyyətlə, bir geniş zaldan bölüb tutaq, iki dənə otaq eləmək olur filan, belə bir şeylər istəmişsiniz. Yox, yox, lap balaca olar ki o. Doğrudan. Valla, çox balaca olar. Hələ ki, bu zal belə, yəni, o qədər böyük deyil. Yəni, bunu bölmək, yox. Bu çılçıraqlar niyə yanmır, belə olur. O çılçıraqları yandırmayan. Doğrudan. Yanır, ümumiyyətlə, baxa bilərik. Yanır, amma ki... Tabii yandırmıyor. Yandırmıyor. Niye ye? Lambuçkaları çatdıra bilməmişəm, valla almamışam. Takmamışam. Takmamışam valla ona görə. Amma maraqlıdır, mən buna vurulmuşam. Elə bilirsiniz ki, cəmat yağbal içində yaşayır. Qıraqdan bəlkə də elə. Bu tapa bilmir ki, elə təmir eləsin. Elə şey olur, bir lambuçkanın takın orada. Baxın, inanırsınız. Arasında, deyə bunun lampaları. Balaca lampalardır orada. Xırda lampalardır. Xırda lampalardır, hə. Amma fərqli çılçıraqdır. Çox, hə, xoşuma gəlib. Zövqlüdür. Hə, mən çox xoşuma gəlib. Rəngləri orada çalar, rəng çalarlar. Çox xoşuma gəlib. Sevib bunu o vaxtda almışam.
Yani belə. Bağışlayın da, işıqlı göstərə bilmirik. Hə, əziz tamaşaçılar, olanımız budur. Neyiniyək? Əlimizdə olan budur. Hə. Bu nədir belə qoymuşsunuz bura? Jurnalidir. Ayrıca yəni onu kənara qoymuşsunuz deyəsən, lazım deyil o, yoxsa? Yəni demək olar ki, biz istifadə etmirik də. İstifadə eləmişsiniz. Qonaq da gələndə az hallarda. Hə, burada o. Burada əyləşə bilərlər rahat bir şəkildə. Əyləşin də. Əyləşək burada. Əyləşin. Mən istəyirəm bir doyunca baxım rahat rahat. Hə, baxın. Hə, ondan sonra əyləşim də. Bu güzgünün də yeri gəlmişən xüsusi yeri var ha burada evdə. Amma bir şey deyim bunu kəsin də. Hə. Çək verməyin ay. Yaxşı, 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 yaxşı. Bax indi baxıram. İstəyirəm bir özür, şey deyim formada şey, biri yanır, biri yanma, biri yanır, biri yanma. Elə bir şey qəsd etmirəm. Şahid yox ya. O günlər bax biri yanmırdı. Dedim ona yaxşı bir mən bunu hardan tapacağam da. Bu lampalarda biz tərəflərdə yoxdur. Bu gərək mağazalara gedəm. Hə. Ona görə də bu tərəfi çəkərsiz də bu tərəf çəkməyib. Yaxşı. Müğənnidən dost olmaz deyənlərə sənətçinin cavabı var. Sənət dostlarından gələn gedən olur mu? Hə, olur, olur. Kimlər gəlir gedir? Ay Şaiq, deyəsən Rayda xanımın gözəlliyi səni yaman valeh edib. Gedəcəm özümlə. Vallahi gözəl xanım. Bəs də Şaiq tanıram. Rayda xanım, deyirlər xanımlar qızla yaman həris olur. Amma siz? Çox belə sevmirəm, amma məcburam, yəni alıram. Məsələn, bir görüş toya gedirəm, evdə gedirəm, Rayda üzüyünü taxıram. Niyə o taxmıram? Yəni var, üzüyüm də var, qolbağım da var. Amma hər şeyimiz var. Çoxları onun haqqında təkəbbürlüdür düşünür. Doğrudanmı belədir? İnsanlar yaxın bildiklərim verir ki, məni tanımayanlar elə düşünür ki, mən rəsmazlıyam, forstlayam, belə özümdən razıyam, amma... Təkəbbürlü görmüşsünüz, dəmən belə deyim, bəlkə faktur olaraq. Sənətçi hansı sualdan narahat oldu? Başqa bir sual verərsiniz, ümumiyyətlə cavab vermək istəmərəm. Evlatlarının niyə bu sənətdə olmasını istəmir? İcazə verərsiniz evlatlarınızın ifaçı olmasına. Dediyim ki, əslində istəməzdim. Amma görsəm ki... Az sonra ev gördü də. Hə, bu güzgü də çox gözəl göstərir, evi yeri gəlmişdə. Hə, qəşən göstərir. Seyirli güzgü yoxşayır. Çıxıb durursunuz, səhər-səhər özünüzə baxırsınız burada. Bura aldım. Əslində mən bunu sifariş verdim bu güzgünü. Getdim, seçdim. Sifarişlə gəlib. Sifarişlə gəlib. Mən də özümə baxmaqdan doya bilmədim. Saçlarım biraz uzanıb. Onu düzəltməyə çalışıram. Çöldə külək var idi, biraz gözlədik ona görə. Demirəm, ay gözlətdiniz, biraz gözlədik. Gözlədiniz, hər yox. Çünki hazırlaşmaq var, ona görə istərsin deməz. Gedəcəm özümlə. Valla gözəl xanım. Bəs də şəhəyə qutanıram. Məni çox tərifləyəm. Estetik əməliyyat filan var? Var, burnumda var. Burnumda var. Burnumda var. Hə, bax belə. Maşallah. Çəki nə qədərdir? 54. Bir keçin ora baxaq da yaxşıca sizə. Siz başa düşmədim. Evi görməyə gəlmişsiniz, yoxsa məni görməyə gəlmişsiniz? Həm ev gördüdür, həm də Rahidə gördüdür. Tamaşaçılar ona görə. Bu meydan, deyir, bax belə, genişdir eviniz kifayət qədər, indi düzdür, satmaq istəyirsiniz, insan özün harada rahat hiss eləyirsən, necə rahat hiss eləyirsən, mənə görə də belədir. Hə, mənim də arzularım var, mənim də fikirlərim var, yəni Allah hamının arzusuna çatırsın, mən də içində. Amin. Burada da bir gözəl musiqi alətim var, balaca. Hə, bunu oğlum, demək, müəlliməsi gəlir, hazırlayır onu. Evdə hazırlaşdırır. Hə, evdə hazırlayır, hələ ki evdə hazırlaşır. Elə bildim sizindir? Yox, mənim deyil. Oğlunuz? Oğlumundur. Hə, siz də oradan geçən ifa eləyərsiniz. Hə, bir də görsün o ifa eləyir, mən oxuyuram. Yəni belə, öyrənir də. Maşallah, maşallah. Gələndə gördünüz də oğlunuz. Hə, oğlunuz idi o. Efirə düşmək istəyir, yoxsa hiç hoşuna mı belə şeylər? Yox, istəmir, yox. Sevmir. Deyir ki, məni çəkməsinlər. Hə, məni çəkməsin. Baxıram, divarda çox rəsimlərdən falan istifadə eləməmişsiniz. Sevmirsiniz, özünüzün belə geçən şəkillərinizi olsun.
Quran ayələridir, baxın. Təbii, bu gözəldir. Amma bəzən sənət yoldaşlarımızın evində görür göz şəkilləri falan qəşəng bəzən. Hə, onlar da yaxşı görürsənir, amma mən yəni bu otaqda etməmişəm, amma orada koridorda biri var. O bir otaqda var. Baxa bilər yora. Getdi yəni tamaşaçılar. Murad Sadıq'ı tanıyırsınız da, Murad Sadıq. Çok güzel, istedatlı oğlandı. Onun atası, onlara qonaq getmişdim, onun atası rəssamdı. Hə? O, mənə hədiyə etmişdi bunu. Özü də evin yuvarlarına uyğun gəlir, biraz sənin baxımından. Göstərirsiniz. Göstərin, de yaxşı göstərin. Aa, gül kimi əsərdir. Çok maraqlıdır. Burada da mən baxıram, işıqlar fərqli işıqlarda. Ha, sevirsiniz böyle şeyleri. Fərqli bir işıqlar burada, rənglər nə görə? Da satmayın bu evi. Nə bilərəm. Valla satmayın. Satmayın, mənə də çox adam deyir ki, yeri yaxşıdır. Yeri də yaxşıdır, yeri yəni yaxşıdır. Çox rahat bir yerdə yerləşir. Amma bir problemimiz vardı, hələ ki bizim maşını saxlaya bilmirik. Niyə? Həyat yoxdur da, tam. Əslində, olmalı idi, amma biraz problemlər var deyə. Amma bu nəzərdə belə tutulub ki, yəni ətrafında binalar, binanın altında maşın saxlamağa yer də var. Sadəcə oraya giriş hələ ki yoxdur. Hə, bildim. Hə, maşın həyətdə qalır, o da məni... Özünün qarajı olsa yaxşı olur. Qarajı olsa, hə, bax, o da məni yəni sıxır. Bu tərəfdən onu da istəyirəm ki, ona görə də istəyirəm. Bir mətbəxlə də bizi tanış eləyinə bir baxaq gidelim. Görüm. Mətbəxiniz hansı zövqlə bəzənir? Gəlin baxın. Ay, sağlığınıza qismət olsun. Çox sağ olun. Ha, mətbəx bir başqadır. Hə. Mətbəxin abu havası bir başqadır, rənglər bir başqadır. Həm də geniş. İşıqlıdır. Çılçıraqları çəkmək olar burada. Burada qaydasındadır. Çəkin, çəkin. Ha. Nə qəşəng çılçıraqlar var. Zövqünüzə uyğun. Yəni çox getməyim də. Sizin mənim yanımda dayanım. Hə, sizin yanınızdayam da mən. Mən heç yerə getmirəm. Buradayam. Bugün sizin qonağınızam. Hə. Mebellərə də baxıram, ağ rəngi üstünlüyü vermişsiniz. Adətən mətbəxdə çox da ağ rəngi üstünlüyü vermirlər ki, kirlənir, saxlanır. Amma yox, yox, bilirsiniz, mən əslində böyük bir səhv eləmişəm, yəni qara rəngi seçməkdə. Çünki, baxın, bir açırsan qapısını, əlin izi qalır orada. Yəni, ləkəsi gərək gün günü əlində, yəni təmizliyi işinə gərək məşğul olasan da. Amma ağ, məsələn, ağ mebellər var ki, mən də özüm görürəm. Məsələn, indi etmiş olsaydım, mən ağ edərdim, amma mat, parıltılı yox. Məsələn, bunlar ucaq parıltılıdır. Parıltılıdır, mən bunun da qalır. Haa, izi qalır. Mən bunu təmizləmək olaraq çətindir, çox sonra silərsiniz. Haa? Haa, olar. Qəşəngdir. Özünüz mətbəxtdə yemək falan bacarırsınız belə, yoxsa? Əlbəttə ki, mən yayda kompotları bağlarım, siz göstərə bilərəm, amma soyuqdur. Amma kənardan bir başqa cür görünür. Yo, yo, mən özüm... Yo, indi sözünü açılmaya yalan danışım ki, indi məsələn mən evdə yemək bişirmirəm. Yəni, elə istəyirəm hazır gəlsin qabağıma. Hazıra nazir deyirlər. Yo, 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 amma niyə ki mən evdə uşaqlarım, məsəl ki, mən evdə olduğum vaxt, yəni işləmədiyim vaxtlarda evimin yeməyi idi, hər şiriniyyatlarına qədər özüm eləyirdim. Özdə, yəni... Belə pis çıxmasında, yəni... Pis çıxmaz. Başqa... Niyə pis çıxır? Yəni ki, başqa insanların da yəni, gəlib olub da köməyə zə gəliblər, amma biz babu xanım var, o da çox gözəl yeməklər hazırlayır. Yəni, hər adamı da bişirdiyi yeməyi də bəyəndirəm. Köməkçinizdir, gəlir köməkdir. Mənə çox yaxın insandır və həm mənə sağ olsun kömək eləyir. Nə yaxşı, kömək eləyirsə yaxşıdır. Hə, ütü işlərini bacarırsınız, yoxsa yox? Ütü işlərini də bacarıram, bacarıram. Bir paltar ütlətərdim, baxdım, bacarırsınız, yoxsa yox? Yox, yox, bacaram, bacaram. Doğrudan? Şalvara iki xət qoya bilirsiniz. O şalvar məsələsi çox çətin məsələdir. Zəhləm gedir şalvar ütüləmək. Doğrudan çətin. Vallahi ütüləmə, mən ütüləyəbilmərəm şalvar. Hə, çox şeyləmiyim də yəni. Qırmızı sözdür bu burası, nə? Hə, uşaqlar qırıblar da, neyiniyim? Məşhurların ütüsü də bir başqa olur, əziz tamaşaçılar, görürsünüz. Hə. Deməli, burada əyləşirsiniz daha çox, yeməyinizi burada yiyirsiniz, çayınızı burada içirsiniz, düzdür mü? Mətbəx sizə daha rahat gəlir yəqin ki. Hə, bura mənə çox rahatdır. Gəlirəm, oturam burada, yeməyimi, içməyimi, telefonu. Buradan işıqları söndürməyin də, niyə söndürürsünüz? Gəlirsiniz, burada tək oturursunuz. Burada işıqları, bunu söndürürəm, çox olmasın da.
Işıqları sevmirəm, ışıqlı, çox ışıqlı olanda. Ya otura bilmirəm, məni yorur. Amma baxın. Baxın görün nə gözəldir. Mən vallahi mən belə sakit oluram. Baxın necə. Axşam olan, axşam olanda, yox, axşam olanda bax bu tərəf yanır, ora sönür. Çox belə özüm rahat hiss edirəm elə. Amma düzdür, gündüz vaxt lazımdır. Hədər. Pəncərələriniz də maşallah böyükdür. Burdan ışıqlanması falan o qədər problem olmaz. Işıqlanması ha yox. Nədən yəni açırsan pəncərəni ışıqlanır. Fərqli dildə danışıram deyirsən. Belə-belə baxırsınız. Elə bilirəm başa düşmürsünüz məni. Zinət əşyalarından mən baxıram çox da istifadə meyillisiz əslində amma belə də lazım olanda taxıram. Amma deyim ki, belə çox belə sevmirəm amma məcburam yəni alıram. Məsələn bir də görürsən toya gedirəm. Evdə gedirəm. Bura düzüyünü taxıram. Yox, taxmıram. Yəni var, üzüyüm də var, qolbağım da var. Amma hər şeyimiz var. Yox, çox şükür bu günlərə. Amma ki, yəni sadə xoşdurum istəyirəm. Amma lazım olanda, lazım olanda hə taxıram. Barmaqlarda məsələn üzüyü yoxdur da. Bir dəqiqə. Yox. Bir dənə seçim var. Onu da mənə Kənan hədiyyə edib. Kənanı tanıyırsınız. Ud ifaçısı. Hə, Kənan. Kənan dostumuzdur. O yaxşı. Ondan salam göndərir Kənan qardaşımıza. Bu sırğadır belə taxıram. O da ki, indi çəkilişə görə. Gümüş də olar? Hə, yox, yox, gümüşdür bursiya. Bildiniz ki, çəkiliş gələcək, ona görə hazırlaşmışsınız. Nə gözəl. Orada çayımız qaynırdı bayaq. Bitdiyi qaynayıb. Hə, o qaynayıb. Bu çay dəmliyim. Dəmliyə bilirsiniz, bir baxın. Aa, niyə dəmliyə bilmirəm ki? Dərdim, dərmanım, gül keçsin. Duvanın, gülüşün, cahanı bəzəsin. Getirsin, əllərin ətrini. Güllərin, gülüşün, cahanı bəzəsin. Ay dərdim, dərmanım, gül keçsin. Duvanın, gülüşün, cahanı bəzəsin. Getirsin, əllərin ətrini. Güllərin, gülüşün, cahanı bəzəsin. Günəşin doğuşu yeni ümiddir. Yenidən bir yerdə olmaq, bir yerdə gülmək həvəsidir. Bəlkə də balacaların təbəssümündən başlayır dünyanın mehriban olaq çağırışı. Hansı sahələrdə özümüzü hələ də tam təmin edə bilməmişik? Buğda istehsalının vurğuladı ki, 53%, eyni zamanda soya istehsalı 4%. Qısa müddətdə hədəfə çatmaq üçün hansı addımlar atılır? Böyük müasir təsərrüfatlar yaranır, taxılçılıq təsərrüfatları yaranır. Eyni zamanda su təminatı yaxşıdırılan sahələrimiz var. Cənab Prezident də müşavirədə vurğuladı ki, 150-160 min hektar. Deməli, yeni suvarılacaq sahələr əkin dövriyyəsinə qoşulacaq. Strateji bitki sayılan pambıqçılığın inkişafı üçün hansı kompleks tədbirlər görülür? Bütün bu sualların cavabı aqronomun bugün saat 15:30 buraxılışında. Hədəflərinə doğru getmək üçün sevdiyin işi gör.
Çində baş verən qanlı müharibə. Bilirəm, qisasımızı almaq istəyirsiniz, amma bu elə də asan iş deyil. Çin xalqının rifahına Shaolin monastırının döyüşçüləri və rahibləri qoşulur. Onların arasında Shaolin rahibləri çox məşhur idilər. Gənc döyüşçü satqınları taparaq məhv edir. Bu diyarda İki cür öldürülən insan var. Əcəlin əli, bugün saat 14:00-da. Yaşın neçə olur olsun, unutma. Böyüməyin sonu yoxdur. Bir də kənardan çox dəbdəbəli görünürsünüz, çox belə zəngin. Belə görsənir qıraqda. Kənardan elə görünür. Siz deyəndə ki, məsələn, tutaq ki, imkan yoxdur təmirə falan, yəqin tamaşaçılar indi ekranın o tayından dir ayılardı, oradan imkan yoxdur. Yəni, birisi necə? Yəni, istədiklərimi etmək üçün, həqiqətən bilirsiniz də, adı bir su da alırsan, ona pul lazımdır. Yəni, onları etmək üçün maddiyyat lazımdır. Ona görə də, düz deyək, yaşamağımız üçün, yəni, var hər şey. Yəni, hər şey deyəndə, yəni, çox şükür Allah, Allah yetirir. İşləyirik, çalışırıq. Amma ki, böyük istədiklərimizi, arzularımızı həyata keçirmək üçün onlara əlbəttə tutular. Allah arzularınızı versin. Bilmirəm qıraqdan necə görünür, amma İnsanlar yaxın bildiklərim deyir ki, məni tanımayanlar elə düşünür ki, mən biraz nazlıyam, forslıyam, belə özümdən razıyam, amma təkəbbürlü görünürsünüz. Mən belə deyim, bəlkə faktor olaraq. Qətiyyən elə deyil. Qətiyyən belə deyil, əziz tamaşaçılar. Elə deyil. Bəli. Birazdan görəcəksiniz necədir. Hə, niyə əyləşə bir qəşəng çay içək masa arxasında. Və şəxsi həyatınız və sənətinizlə bağlı maraqlı suallar hazırlamışam sizə. Ümid edirəm ki, o sualları bəyənəcəksiniz. Görək də. Narahat olduğunuz bir mövzu var mı? Narahat olsam... Ki, birdən şaiq bu mövzuya toxunar, eləyər filan. Ola bilər. Doğrudan. Ola bilər ki, yəni çox bəlkə də elə sual verərsiniz. Mən ümumiyyətlə açıqlamaq istəmirəm. O da ola bilər. Və yaxud da açıqlayıram, bəlkə başqa bir sual verərsiniz. Ümumiyyətlə cavab vermək istəmirəm. Siz deyin, suallarınızı verin. Onda tut gəlin. Buyurun. Suallar başlayır, əziz tamaşaçılar. Rahidə Baxışova, iki evladınız var, bir qızınız, bir oğlunuz. Oğlunuz neçə yaşındadır? 15 yaşı olacaq. 15 yaşı olacaq. Olacaq. Qızım da 4 yaşına keçib. 4 yaşına keçib. Və oğlunuz da musiqiçi olmaq istəyir. Hə, istəyir. Demişəm ki, həm dərslərini oxu, həm... Yəni, bu da olsun. O bir əldə iki qarpız tuta bilir, indi bu yaşda. Hə, bu da olsun, o da olsun. Amma görəm ki, yox, o meyli elə musiqiyədir. Müğənni ola bilər? Fortepiano, o pianist olmaq istəyir. Amma birdən dedi ki, oxumaq istəyirəm, ay ana, dəstək ol mənə. Qızınız, oğlunuz, fərqi yoxdur, ikisinə dair bir şey deyim də, yəni istəsə, yəni görsəm ki, yəni başqa bunun yolu yoxdur, ancaq bunu seçirsəm, yəni nə etmək olar, xeyirlisi. Əziz tamaşaçılar, elə qarışıq cavab verir ki, mən başa düşə bilmədim. İcazə verərsiniz evlatlarınızın ifaçı olmasına. Əslində istəməzdim. Amma görsəm ki, yox da, yəni ancaq istəyir ki, bu sahəni seçsin, bundan başqa bir sahəni görmürsə, mən də əlbəttə ki, deyərəm xeyirlisi. Özü haqda hansı fikirdədir? Rahidə Baxışova olduğu yerdən razıdır, yoxsa daha yüksək yerdə olmalı idi? Onlardan söz düşəndə göz yaşlarına boğuldu. Mən bəlkə də gülürəm belə, amma inanırsınız ki, mən içim gülmür ki, mən ürəyimi heç sevmir ki. Rahidə xanım itirdiklərindən danışdı. Əslində, itirdiklərim oldu, yəni sənətimlə bağlı. Çünki ən yaxşı vaxtda, ən yaxşı dönəmdə mən biraz uzaqlaşdım. İfaçdan fərqli fikirlər. Mən elə düşünürəm ki, sənət adamının bir başqa işi də olmalıdır. Klip çəkdirməməsinin səbəbi nədir? Ümumiyyətlə, fikirləşmirəm. Niyə? Yox, yox. Klip, mənim üçün bu dəqiqə boş. Yəni, baxıram klipə. Hansı addımı atmağa məcbur idi? Yəni, mən bu addımı atmağa məcbur idi.
Xanım sənətçi niyə geyimində qara rəngə üstünlük verir? Mənə deyirlər ki, Rahibə, çıx deyirlər, o qaradan. Deyirlər, yaraşır qara, yoxsa qara yox. Qara yaraşır və çıx o qaradan, o qaradan çıx. Bilmirəm. Az sonra ev gördü də. Artıq neçə ildir bu sənətdəsiz? Baxın, mən uşaqlıqdan... Peşəkar səhnədə. Peşəkar səhnədə 98-ci ildən. Kifayət qədər vaxt keçib, zaman keçib. Düzdürmü? Rahidə Baxışova olduğu yerdən razıdır, yoxsa daha yüksək yerdə olmalıydı? Sizin fikrinizcə? Mənim fikrimcə daha yüksək yerdə olmalıydı. O da ki, yəqin mənim, məndən asılıdır. Günahkarı sizsiniz? Günahkarı mənəm, ay sağım, günahkarı mənəm. Amma buna da şükürlər olsun. Çünki mən bir müddət uzaqlaşdım və təzədən öz işimə başlayanda, yəni şükür edirəm ki, insanlar mənə unutmadı. Yenə də o sevgi var, yenə də o istəyi var, mahnılarını yenə dinləyirlər. Yəni, inşallah ki, bundan sonra da yaxşı olar, inanıram. Çünki işləyirəm, yeni mahnılar hazırlayıram. Daha da uğurlar əldə etmək istəyirəm. Nə yaxşı, uğurlarınız bol olsun. Amin. Doğrudan da bir müddət uzaqlaşdınız demək olar ki, çıxdınız bu sektordan, bilmirəm. Yəqin başqa bir işlə məşğul olmuşsunuz o ərəfələrdə, yoxsa? Başqa işlə məşğul olmuşsunuz. Səbəb nə idi? Səbəb, əslində mən bu haqda çox danışmışam. Bilirəm, bir çoxlarını bəlkə aydındır, amma yenə də təkrarçılıq olmasın. Hə, ailə həyatıydı. Konkret səbəb? Ailə həyatıydı. Əslində itirdiklərim oldu, yəni sənətimlə bağlı. Çünki ən yaxşı vaxtda, ən yaxşı dönəmdə mən bir az uzaqlaşdım. Amma düşünəndə ki, qızım dünyaya gəldi, ona görə ona qurban olsun. Bundan böyük xoşbəxtlik yoxdur da. Ay, sağ olun. O deyirlər, həyatını, şəxsi həyatını, nə bilim, sənətinə qurban vermək falan. Amma bəzən mənə gəldi ki, bu ikisini də dartmaq olur. Həm şəxsi həyatla, həm sənət. Çünki elə sənətdə maşallah olsun, yəni sənət adamları var ki, ailəsi də yerindədir, çox şükür, işi də yerindədir. Mən başa düşmürəm bir şey ki, yəni bu niyə belə baxırlar? Bu da ki, yəni insanın seçdiyi bir işdir də. Ona görə, yəni mən həmişə dua edirəm, deyirəm, çox şükür ki, nə yaxşı mənim sənətim var, nə yaxşı ki, mən bu işimin dalınca gedirəm. Yəni belə. Bilirsiniz, xanımların bəlkə də bu sənətlə məşğul olması bir qədər daha çətindir. Müəyyən problemlərlə qarşılaşırsınız, yəqin ki, çətinliklər olur. Əslində, mən belə hər işin çətinliyi var da, hansı iş belə hasan da olur ki. Düzdür, hər işin çətinliyi var, amma xüsus olaraq da ifaçılıq təbii ki, gecə saat, nə bilim, 12-də birdə hansısa saraydan çıxıb evə gəlmək, filan, studiya. Axıncı dəfə mən mahnı yazdırdım, kilo oldum, yəni ki, onu da verəcəksin. Demək, saat 2-yə qalırdı. Nə qərib edirsiniz, axırı onu da verəcəksiniz. Təbii ki, verəcəyik. Niyə vermirik? Demək, 2-yə qalmış studiyadan çıxdım, gəldim. Amma çox yorğun, həqiqətən. Yəni, bizim işimiz də asan deyil. Yəni, asanlıqla nə isə əldə etmək. Kənardan asan görünür bəlkə bir çoxlarına. Görsənir, qıraqdan asan görünür, amma qətiyyən deyil. Ki, ay Allah, bu dəbdəbəli həyat, bu avtomobil, bu hal avtomobil, bu gözəl ev, bu geniş ev. Amma halbuki bunun üçün nə qədər insan ələmələrdən keçməlidir. Doğrudan çətindir. Mütləq işləməlisən, yəni o pul qazanmaq, yəni belə asan gəlməsin, yəni belə. Avtomobil var, baxalıdır, sözcəz. Valla, elə baxalı deyil. Bir qəribə salıq, baxalıdır. Elə baxalı deyil. Orta yəni? Hə, orta. Nə yaxşı, qazanç sırf olaraq bu dəqiqə toylardan gəlir yəqin ki. Tez-tez gedirsiniz toylara, dəvət alırsınız. Olur, tez-tez, hər gün belə olmasa da. O sənətdən uzaqlaşmağın zərərini hiss edə bildiniz, yoxsa? Bəli, elə ki, yəni, əvvəllər daha çox toylara gedirdiniz, daha yaxşı qazanı bilirdiniz. Amma mən onu da, yəni, dostlardan da soruşurdum ki, yəni, necə bir vəziyyətdə, yəni, məndə belədir. Dedi ki, Rahid, nəyin ki səndə, bizim hamımız da belədir. Yəni, toy yoxdur. Amma mən elə düşünürəm ki, sənət adamının bir başqa işi də olmalıdır. Əlavə bir işlə məşğul olur. Yəni, sənət adamı gözləyir, biz də bilirsiniz də, albomdan pul qazanılmır, konsertlərdə yoxdur, yəni, budur da, yəni bizdə vəziyyət. Dünya şov biznesindən, xarici şov biznesindən fərqlidir əslində bizdə, bizim şov biznes. Bizdə sırf elə toylulardan gəlir əldə edirlər. Amma mən çox istəyərdim həqiqətən biz konsertlərdən, biz albomlardan, yəni pullar qazanaq, yəni. Amma
mümkün değil yani bu hal hazırda. Ama belki de gelecekte oldu, bunu bilmek olmaz. Bilmek olmaz. Ha. Bir de klip çekilişleri falan olur klip mu? Çekilişler... Fikirleşirsiniz böyle bir şeyler? Yok, klip ümumiyyətle fikirleşmirəm. Niye? Yok, yok. Klip yani, benim için bu dəqiqə boş. Yani baxıram klipe. Ben mesela ben axırıncı mahnı yazdırdım. Zülfü Bədalovun Kül oldum. Ona göre de bir fotosesi etdim. Yani həmin şekillerin üzerinde o mahnı yoruldu. Yandım, kül oldum. Gözlemekten yoruldum. Çünkü belki de durum belki mecbur edir məni. Maddi durum. Bəli. Yaxın yani dostlardan falan məncə dəstək ola bilər. Mən çox istəmirəm belə yəni danışım ki yəni maddi durum, maddi durum. Yəni biz səmimi söhbət edirik burada. Yani göz önündə. Hər şey göz önündədir yani təbii ki. Onun da klip çəkmək üçün əlbəttə ki yəni havayı kim kimə çəkir ki yəni o iş ortaya çıxması üçün yəni lazım. Haklısınız. Hmm. Ve gelmezden önce tabii ki Instagram'da bir canlı yayın elədim. Dedim Rahide Baxış olanın evine gelirim. Bir neçə dostlarımız falan var. Onlar maraqlı suallar verdiler ki, mənə şəxsən bu sualları Rahide Hanım'a versiniz, şad olarak. Sosial şəbəkələrlə bağlı. Instagram'da, Facebook'da istifadə edirsiniz sosial şəbəkələrdən. Ama o kadar aktiv deyirsiniz deyəsən. Aktivsiz ne nəzərdə tutursunuz? Məsələn, gündəlik bir neçə dəfə paylaşımlar eləmək tutaq ki. Yəni elə olur ki. Məsələn, yemək yeyirəm, yeməyi paylaşır. Hə, yəni, çay içirəm, çay paylaşır. Avtomobillə gedə-gedə bir mahnı oxuyur, paylaşır. Məsələn. Yəni olur belə, yəni belə. Amma ki, yəni yemək yeyirəm belə şəkillər olmur, çay içirəm, baxın çay içirəm, yəni belə şeylər etmirəm. Bir çox ifaçılarda var belə yəni, şeylər. Yəni mən bunu etmirəm. İndi edirlər mən yani ama ola bilər ki qonaq gedərəm yemək süfrəsi olar bəlkə bir ya özüm bir foto eləyərəm. Yani o niyyətlə yox, baxım yani. Yani dostlarla bir arada falan bir selfie yani, paylaşa bilərsiniz. Belə. Rəylər nə gəlir? Müsbət rəylər də yoxsa mənfi rəylər də olur? Yox, müsbət olur. Yani mənfi rəy olmur. Yani tənqid olmur heç orada. Ola bilməz ki olmaz. Yox, bilirsiniz necə? Yani bilmirəm də, yəni siz yeməyə görə deyirsiniz. Yox, ümumiyyətcə, məsələn, şəkil paylaşmışsınız və yaxud bir toyda, bir məclisdə, bir klip çəkilişi, bir studiya ola bilər. Ola bilər tamaşaçılar bəzi şeylərə, bir də görsən, çox tənqidi yanaşırlar. Daha çox mənə ancaq sevgilərini bildirirlər, daha çox mənim sevdiklərini bildirirlər. Xoşuma gəlməyərək olanda həmən an blok. Bir ailə faciəsi yaşamışsınız. Əslində istəməzdim toxunum bu mövzuya. Mən də istəmirəm danışmaq. Ama istər istəməz görürsünüz ki, bu da biraz təsir edir sənətdə olan müəyyən əhval ruhiyə. Nəyin ki? Yəni bu daha əvvəlki kim olmaq istəyirsən, ola bilmirsən də bəzən. Düzdür. Yəni, yəni danışmayaq. Çünki hər şey mənim ürəyimdədir. Heç bir zaman... İstemedim aklıma bile sol veresiz. Sen öğrettin sen bana harda düğün düşübdür arzuları silmeyi. Sen öğrettin sen bana gözlerimin yaşını gizlin gizlin silmeyi. Sen öğrettin sen bana sen öğrettin sen məqsədimiz valla siz üzmək deyil. Sadəcə adaptasiya yani olmağa çalışmalısınız. Mənə gəlir ki biz istəsək də, istəməsək də, siz əgər göz önündə olan bir adamsınızsa istərsəməz görürsünüz ki tamaşaçılardan gələn suallar falan. Mən də inanın ki mənim də xoşuma gəlmir belə mövzulara tez-tez toxunmaq. Mən bəlkə də gülürəm belə amma inanırsınız ki mən İçim gülmür ki, mən ürəyim heç sevinmir ki. O deyir, bəzən cismim buradadır, ruhumu burada hiss eləmirəm. Onu inanın ki, valla bu qaydandan sonra artıq bunu mən şəxsən hiss eləmişəm sizdə. Ona görə deyirəm ki, artıq biraz
dəyişmək lazım deyə. Əlbəttə, çox bir şey eləmiyəm. Yəni, mən ümumiyyətlə çox sıxmıyam Allah'a çox bağlı insanam. Allah'ın möcüzələrinə də inanan insanam, qismətinə də. Yəni, istəməzdim yəni belə olsun. Amma ki, nə etmək olar ki, Allah'ın yazdığı var da. Düzdür. İsyan edə bilmərik, haqqımız yoxdur. Heç. Onu pozmaq olmaz. Yox. İstərsək də, istəməsək də belə olmalıdır. İnanırsınız, hər gün elə gün olmur ki, mən heç düşüm. Belə də, yəni yadımdan çıxsın, ağlımdan çıxsın. Yolda gedəndə, yatanda da, nə bilməyə, yemək yəndə də. Mən çox vaxt öz-özümə qapanan insanam. Otururam tək, mən xoşlanmıram belə uşaqlar. Əslində bayaq deyirdiniz, o işıqları söndürürəm bəli, falan. Bəli. İnanın ki, mən istədim orada o sualı verim, dedim Allah. Yox, orada verməyim o sualı. İstəmədim əslində bu mövzu açılsın. Sadəcə indi tam aramızda səmimi bir söhbət eləyirik. Tamaşaçılarımız da biz sizi tərifləsək də, tərifləməsək də və yaxud mən özümü tərifləsəm də, tərifləməsəm də ona tamaşaçı qiymətini verir. Düzdürmü? Hə, orada da mən istərsəməz o abı havanı yaradanda deyirsiniz məsələn, tutaq işıqları söndürüb oturmaq istəyirəm. Belə mənə daha yaxşıdır. Mən o gözdə onu hiss eləmək olur əslində. Yəni ki, xarakterinizdə belədir. İnanırsınız şahid. Mən o hadisədən sonra mən çox pis idim. Hədsiz pis idim. Belə insan var ki, üzdə onda belə göstərir, amma içi soyuqqanlı olur. Hə. Məndə amma tam əksi olur. Mən içimdə çox çəkirəm. Çox düşünürəm də. İnanırsınız, getdim nevroloq yanına həkimə getdim ki, belə də mənim durumum budur da, mən ucu psix olacam, mən nə yata bilirəm, nə ancaq elə beynimdə danışıram. Dedi ki, sən stresdəsən, belə, sən yəni, depresiyadasan, yəni belə dedi ki, sən depresiyadasan. Müalicələr yazdı, etdim. Yəni, indi görürəm ki, yenə də heç özümdə durum, o da bir müddət mənə təsir etdi. Bunun üçün ancaq nə ola bilər? Əhatənizdə yaxşı dostlarınız, rəfiqələriniz, mütəmadi əlaqə, bir yerə gedib oturmaq, gəzmək. Deyim, o ərəfədə mən doğrudan Yaşar dostum var, Yaşar Müsübün yoldaşım. Yaşara salamlarımızı göndəririk buna. Onu o qədər çox istəyirəm, onu özümə doğma insan bilirəm. Yazırdı WhatsApp-da, Rahatə necəsən, yaxşısan, hər şey yaxşı olacaq. Çox fikir eləmə, yəni mənə o təskinlik, mənə çox təskinlik verirdi Yaşar. Rahibdən yersən, bəlkə gedə oturaq kinoya baxaq, bəlkə çıxaq oturaq bir çay içək. O mənim başımı qatırdı ki, o bilirdi mənim durumumu, o da məni çox gözəl hiss eləyən insandır. Belə yavaş-yavaş çıxdım bu vəziyyətdən, amma tam olaraq deyim ki, hə, yəni bu mümkün deyil, yəni bu mümkün deyil. Allah cəm dünyadan keçənlərə rəhmət eləsin. Bilmirəm, yəni həyat davam edir. Əlbəttə ki, davam edir. Evladlarınız var. Ən azından onlar üçün ayaqda durmağı bacarmaq lazımdır. Və bacarmalısınız. Bu sizin borcunuzdur. İnşallah, hər şey yaxşı olar. Ananız sizinlə yaşayır, yoxsa ayrıdır? Anam ayrı qalır, amma indi bir müddətdir ki, yəni, saxlıram yanımda ki, yəni, tək olmasın artıq. Başı qarışar, uşaqlarla, qızımla oynayır. Bağ evində olur, yoxsa? Yox, o özü həyət evində yaşayır. Ayrıca evi var onun? Ayrıca evi var, hə. İndi bizdə qalır. İstəməzdim ki, insanlar qınasın. Nəyə görə? Çünki mənim həyatımı bilən yoxdur ki, mənim yaşayışımı bilən yoxdur ki, mən özüm nə isə Allahın köməkliyi, özüm tək əldə edirəmsə, yəni mən bu addım atmağa məcbur idim. Yəni, Rahidə sevənlərin günahı nədir ki? Onlar sizdən bir mahnı dinləmək istəyirsə, sizi öz məclislərində görmək istəyirsə, mənə elə gəlir ki, elə bu artan xətt üzrə getmək lazımdır. İndi bundan sonra Allah ömür versin, can sağlığı versin. Allah bizi biz insanlardan qorusun. Amin. Ancaq işlərimlə məşğul. İnanın ki, mən hamının yaxşı olmasını istəyirəm. Sənət dostlarımda, tanıdığım insanlarında, doğmalarımın da, hətta tanımadığım insanlarında həyatı gözəl olsun. Heç bir çətinlikləri olmasın. Mən bilirəm çətinlik nədir. Mən bilirəm sevinç nədir. Mən bilirəm göz yaşı nədir. Mən bilirəm maddi sıxlıq nədir. Nə bilim, yəni mən hər şeyi bunları bildiyim üçün həmişə dua edirəm. Bütün insanlara dualar edirəm. Qadının gözəl olan adam xoşbəxt, qadını gözəl olmayansa filosof olar.
Zəriflik və gözəlliyin qovuşduğu bir məkandan söhbət açacağım sizlərə. Əgər siz bu proseduru həyata keçirsəz, öz gözəlliyinizi bizə etibar edə bilərsiniz. Çox dəyərli məhdəslərin verir. Yeməyinizi çalışıb hər gün eyni saatda etməlisiniz. Hər bir xanımın özünə məxsus gözəllikçiliyi olur. Gözəlliyinizin yerinə baxdığında qalın. Evdə gözəlliklə rahatlıq yaratmaq dizaynın ayrılmaz bir hissəsidir. Sultanlara layiq bir görünüş istəyirsinizsə, hər birinizə sevgi ilə keçən sağlam bir ömür arzulayıram. Müstəqilliyimizin, ərazi bütövlüyümüzün qarantı, qüdrətli Azərbaycan ordusu. Müstəqil Azərbaycanın ilk fədailəri, Qarabağ qazilərinin döyüş yolu. Qürurumuz, ant yerimiz olan şəhidlər. Bütün bunlar əsgərin bu sayında. Bu taksi bildiğiniz taksilerden değil, hem geleceğiniz ünvana aparır, hem de kazandırır. Size salam, ben sizi tebrik ederim. Siz Ayrıbet evin etinde yanmanın taksi verişin konağısınız. Kimin cevabı gülüşe sebep oldu? Bütün bunları bugün takside izleyeceksiniz. Bu gece biz bank qarət eləyəcəyik. Mənə deyin görün, bank 8-ci dairədədir. Əlini özünüzü aldatmayaq, cənab Tresler. Siz onları köylərə ucaltmaq istəyirsiniz. Bank hesabların səninkindən qat-qat çoxdur. FTB, əllər yuxarı. Bu akşam saat 22.00'da. Birinci arzu edirəm ki, canımız sağlam olsun. Həqiqətən, Şahidin, mənim xəstə yatağımda olur, yəni bəzən təzgim qalxır, yəni həmin günü o qədər özümü hiss eləyirəm. Heç nə, heç övladımı belə qucaqlaya bilmirəm. Öz canımla, yəni də belə də. Əlləşirəm, inanırsınız, baxırsan ki, nə sənin gözündə nə ev var, nə maşın var, nə iş var, nə övlad var. Yəni, ancaq deyirsən ki, bu vəziyyətdən çıxım. Ona görə özünə də, hamıya da can sağlığı arz edir. Mən belə baxıram ki, sənət yoldaşlarından Yaşar Yusuf, bir də Samiran adını çəkdiniz də. İkisi ilə daha yaxınsınız onda, hə? Yəni, bilirsiniz necədir? Belə var çox, yəni, salam elədiyim sənət yoldaşlarında var. Təbii ki, o indi proqramlarda bir yerdə olursunuz, münasibət olmalıdır. Onlar da tanınmışdır, siz də tanınmışsınız. Ona görə onlar siz tanıyırsınız onları. Amma daha yaxın münasibət. Yaşar mənim doğumamdır, həqiqətən. Onu çox istəyirəm xətrini. Elə bilirəm ki, o mənim qohumumdur, elə bilirəm, o mənim qardaşımdır. Nə bilmə, dostumdur. Çünki elə şeylər var ki, düzdür, bir də anar var, onu da xətrini çox istəyirəm. O insanlar mənə çox kömək ediblər. İstər çətin anımda, söhbət ondan getmir ki, gerək sənə maddi kömək etsinlər. Mənəvi kömək, maddi köməkdən çox yaxşıdır, bəli, üstündür. Yəni, ürəyimə aça bildiyim insanlar olub, düzdür, bax, indi adlarında saydım. Elə bil ki, bəlkə də onları danışmaqda, bəlkə onlardan nəsə bir sözü eşitmək istəmişəm, bir təsəlli bəlkə də eşitmək istəmişəm. Həmişə də rahibə yaxşı olacaq, fikir eləmə, hər şey əla olacaq. Onların əla deməyi mənə o qədər belə ruhlandırıb ki, amma belə hamısına hörmətim. Heç kim də deyə bilməz ki, rahibə olur da sənət damarı söhbət gedir, ya oradan-buradan danışırlar. İnanın ki, onun sözünü ona demərəm. Söz gəzdirən deyirlər, da? Yo, demərəm. Nəinki sənət dostlarımın, hətta öz yaxınlarımın belə, doğmalarımın belə.
kalıp yadında. Bizim mahnımızda seslendi indi bu anı istedim ben. Geyim məsələsi necədir? Geyim məsələsi nə hansı geyimlərə daha çox üstünlük verirsiniz? Mən əslində görmüşəm səhnədə, bilirəm. Sadəcə indi bizə sizin qarderob maraqlıdır ki, görəsən orada çeşid be çeşid bilmədiyimiz, görmədiyimiz geyimlər varmı, ayaqqabılar varmı? Əslində bayaq orada o mövzuya toxundunuz. Məsələn, bir ayrıcı otaq olsaydı daha yaxşı olardı. Yaxşı olardı, amma belə nə bilim, mənə özümə yaraşan geyimləri sevirəm. Yəni Rahatə xanım, məhz tamaşaçılar, yəni, biraz sadədir. Ayrıca bir otağı yoxdur, geyim otağı ki, bəziləri kimi. Baxırsan, maşallah. Yo, niyə olsun, mən də istəyirəm olsun. Təbii ki, olsun, zarafat edirəm. Amma, yəni, indi bu dəqiqə hal-hazırda o deyil. Amma yenə də mən buna da şükür edirəm. Şükürlər olsun, adamın balaca ev olsun və yaxud da balaca, amma özününki olsun, bilirsiniz. Təbii ki, özününki, o başqa bir şeydir. Əsas odur ki, rahatsız bu dəqiqə burada. Çox rahatım, danışırsınız. Borcunuz yoxdur ki, evlə bağlı? Aa, yox. Olub mənim də bir müddət, yəni, belə oldu ki, borc götürdüm. Yəni, buna ehtiyac var. Əslində, yenə edirəm, mən borc götürməyi sevmirəm. Hı-hı. Heç sevmirəm. Amma elə bir dönəmi idi ki, mənə lazım idi. Götürdüm, inanırsınız, ürəyim var, deyirdi şair. Ay Allah, mən onu necə verəcəm? Nətər, bir dənə versəydim, canım qutarardı da. Bir dənə o borcu qaytarsaydım, canım qutarardı. Çox şükürlər olsun Allaha. Çox şükürlər olsun, borcumu da verdim. Amma Allah yəni nə varsa sizə aiddir, əssalam. Hə, hə, nə varsa mənimdir, hə. Hə, İndi biz neyini, bizi icazə verərsiniz, biz baxaq geyimlərə. İstəyirsiniz, gəlim, göstərim. Hə. Amma ki, indi necə çəkək? Orada, hə, otaqda. Hə, otaqda. Gidək, yeni gidək, baxaq. Gidək. Hə. Rahidə Baxışovanın, görəsən, qarderobu necədir, geyimləri necə geyimlərdir? Hə, burada nə yerləşir? Burada... Böyük dolabdır ya bu da. Hə, burada göstərim. Hə, nə var burada? Burada mənim kosmetik. Vay, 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 kosmetika. Kosmetik vasitələr. Nə qədər şey var burada. Çox yaxından çəkmə, reklam olmasın. Hə, qızıl zad olar birdən burada. Nədir bunlar? Burada qızıl yoxdur. Narahat olmayın. Qızılları burada saxlamazsınız siz. Qızılları burada saxlamazsınız. Burada da ayaqqablarımdır. Qurtqalarımdır, yəni çox. Hə, qutularda saxlayırsınız. Hə, qutularda saxlayıram. Tamaşaçılar da deyəcək ki, qutuları göstərdi bizə. İçəridədir, doğru. Səhnədə görəcəksiniz nə geyilir. Əslində xoşlamıram, belə şeyləri qurdalamağı. Sadəcə, ola bilər bir çox tamaşaçılarımız var ki, səhnədən baxırlar, izləyirlər. Əslində mən də heç sevmirəm belə şey, ayaqqabını göstər, paltarı göstər. İndi sizin də... Rahidə fanatları onun kimi ayaqqabı geyinmək istəyir bəzən, onun kimi geyim geyinmək istəyir. Ona görə də biz istəyirik ki, dolabdan bir neçə geyimi tamaşaçılarımıza göstərək. Qəşəng meybeldir bu, sağlığınıza qismət. Qəşəngdir. Vav, geyimlərə baxın, səliqənəndir burada. Burada, bax, bir dənə rəngli geyim var içində, fikir verirsiniz. Yes. Rəngli dediyim, yəni... Yox, məndə, hə, məndə düzdür, məndə çox geyimlər qara. Qara geyimlərdir də, hamısı qaradır. Mənə deyirlər ki, Rahidə, çıx deyirlər, o qaradan. Deyirlər, yaraşır qara, yoxsa qara yox. Qara yaraşır və çıx o qaradan çıx, bilmirəm. Bir də görürsünüz ki, tədbirə gedirəm də, indi geyim seçməliyəm. Özümü görürəm ki, yox, bugünləri mən... Belə əhval ruhiyyədəyəm də, özümü çox yaxşı hiss edirəm, rəngli geyim götürürəm. Görürəm ki, yox, nəsə yaxşı deyiləm. Deməli, əhval ruhiyyənə bağlıdır. Hə, rəngli geyim o anda mən geyinə bilmirəm, mən daha da pis təsir eləyirəm. Amma ən çox mənim qara rənglərə, tünd rənglərə üstün verirəm, amma lazımdır da, lazımdır rəngli geyimlər, çünki səhnə adamıyıq. Deyə bu, məsələn, parıldılıb da. Hə. Hə? Üstünüzə tutaq, baxaq da bunu. O da deyən görüm, qırdım, töktüm buranı. Hə. Bunu mən efirə geyinmişəm. Bu geyimdə heç görməmişəm. Hə, mən efirə geyinmişəm bunu. Doğrudan. Çox maraqlı, gözəl geyimdir. Biraz açıq saçıq deyil. Yox, biraz sizə... Xoşdursunuz açıq saçıq. Yox, yox, baxın, görün.
Bu açıq idi bu hissəsi. Mən dedim ki, mən belə açıq deyinə bilmərəm də. Onu sonra bağlatdırmışsınız. Onu sonra bağlatdırmışam. Baxın, bu belə açıq deyil. Ümumiyyətlə, nə məsləhət görürlər? Yəni, evdə məsələn, ananızla yəqin ki, məsləhət edirsiniz bu geyim məsələlərində. Deyirəm ki, ay qızım, belə geyimə, bunu geyin, onu geyin. Bilirsiniz, artıq mamam bilir də mən özüm... Artıq yəni ehtiyac yoxdur. Ehtiyac olmur, çünki o bilir ki, mən necə geyinirəm. Yenə deyirəm, çalışıram. Buna da baxaq da, bu geyimə. Buna? Buna baxaq, görürsünüz də. Baxaq. Çünki qarayı gözümüzə öyrəşdirdiniz, ancaq qara geyimsiniz bugün. Yaraşar. Qara o rəngdir. Qəşəngdir. Burada bir geyimim. Biraz ağ rəng də mənə elə gəlir tutaraya, hə? Ağ rəngimdə, ağ rəngdə belə bir geyimim var. Ay, nə qəribədir bu. Maraqlıdır. Bu da çox maraqlıdır. Ümumiyyətlə, yaşla əlaqəsi var geyimin sizcə? Məsələn, bu yaşdayam, bu yaşıma uyğun geyim geyinməliyəm. Yox, mən elə düşünmürəm. Mən özümdə elə düşünmürəm. Çünki bu geyimi götürdü müəllimə, ona görə dedim ki, bu daha çox balaca uşaqlar falan. Daha az yaşlıların geyimini oxşuyur. Çox belə şirin paltardır, qəşən qalır. Əyində də çox gözəl qalır. Yəni, mən burada geyimlər görürsünüz, bunları sevib almışam. Yəni, elləri var. Hazır alırsınız, yoxsa dərzi var? Hazır alıram da, yəni tikdirirəm də. Məsələn, bu geyimi mənə xanım İradə xanım tikib. Bunu efrə geyinmişəm. Geyimi geyinmişəm. Zərli geyimdir, bu da. Zərli... Nə qısa deyil, nə uzun deyil. Yəni, belə... Onu geyinmişəm. Yəni, buradan da bir sual verim. Qısa, yoxsa uzun? Yox. Daha çox xoşlayırsınız belə. Yox, lap qısa. Burada uzun geyimlər də əksəriyyəti. Lap qısa, mən lap belə... O cazibəli görünmək üçün efir baxmaq. Yox, lap elə qısa geyimirəm. Çox qısa belə geyimirəm. Yəni, həddi var da, bilirsiniz, həddi var. Mən bütün geyimlərimi də ki, hamısı bir, yəni, standart olaraq, hamısı uzun-uzun, bunu da geyinə bilmərəm. Çox maraqsız olur, həm də özüm də yorularam axı. Və yaxud hamısı qısa olsun, yox, bu da ola bilməz. Bu niyə buradan çıxsın? Əlləşir, ver, baxmıyorum. Belə qoyaq buradan, səliqəli olsun. Nəyə görədir? Amma qısa geyinənlər bir də görürsən, incəyər eləyər bu sözünüzdən ki. Yox, mən dedim, axı, mən qısa geyinənlərə də pis baxmıram, o nə deməkdir ki? Pis baxmıram, hər an özürdür. Amma mən özüm də çox abartılı olmadan, yəni həddi aşmadan. Çantalar qaldı ki, orada çantalarımdır, dediyim ki, sevirsən, çanta çox olsun. Çanta çoxdur, bayaq nə dedim, yer yoxdur. Yer yoxdur. Allah qoysa, bir gün qəşən evə köçərsiniz. Hə, inşallah. Səliqəli, səhmanlı, öz ürəyiniz istəyən kimi dizayn verərsiniz, biz də dəvət eləyərsiniz. Gələrik, ev gör deyə. Rayda xanım, şad oldum, çox xoş oldu. Mənə də. Ümid edirəm ki, tamaşaçılarımız bu aramızda olan dialoglarından, sual-cavabdan, səmimiyyətdən kifayət qədər zövq ala bildilər. Siz necə düşünürsünüz? İnşallah gəlirlər, amma başqa cür yox.